Azərbaycan Qarabağ bölgəsində yaşayan erməni sakinlərin reinteqrasiyası ilə bağlı əməli fəaliyyətə başlayıb. Bununla əlaqədar Qarabağın erməni sakinləri ilə təmaslar üzrə müəyyən edilmiş məsul şəxs Ramin Məmmədov sentyabrın 21-də, 25-də və 29-unda Yevlax və Xocalı şəhərlərində erməni sakinlərin nümayəndələri ilə görüşüb. Bu barədə Prezident Administrasiyasının açıqlamasında deyilir. Görüşlərdə Azərbaycanın reinteqrasiyaya dair planları təqdim edilib və onun ətrafında müzakirələr aparılıb. Qeyd edilib ki, reinteqrasiya Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində ölkəmizin konstitusiyası, qanunları və beynəlxalq öhdəlikləri əsasında həyata keçirilir. Etnik, dini və ya dil mənsubiyyətindən asılı olmayaraq hər kəsin hüquq və azadlıqlarının bərabərliyinə, o cümlədən hər kəsin təhlükəsizliyinə təminat verilir. Hüquqi və idarə etmə sahəsi üzrə erməni sakinlərin yaşadıqları ərazilərdə idarə etmə Azərbaycan Prezidentinin xüsusi nümayəndəlikləri vasitəsilə həyata keçirilir. Sakinlər xüsusi nümayəndəliklərin işinə cəlb oluna bilər. Azərbaycanın qanunvericiliyinə uyğun olaraq seçkilər vasitəsilə bələdiyyələr formalaşdırılır. Sakinlərin vətəndaşlıq məsələləri Azərbaycanın konstitusiyasına və qanunvericiliyinə uyğun olaraq müvafiq prosedurlar əsasında həyata keçirilir. Təhlükəsizlik sahəsi üzrə. Tərk silah və tərxis prosesi başa çatdırılır. Bütün silahlar sakinlərdən yığılır. Azərbaycanın daxili işlər orqanları ərazidə ictimai asayişin qorunmasını və sakinlərin təhlükəsizliyini təmin edir. Sakinlər daxili işlər orqanlarına işə cəlb oluna bilər. İqtisadi sahə üzrə. Sakinlərin yaşadıqları ərazilərin fiziki və sosial infrastruktur təminatı, yəni təhsil, səhiyyə, enerji, qaz, su, yol, rabitə, meliorasiya və s. müəyyən müddət ərzində ölkə üzrə orta göstəricilər səviyyəsinə çatdırılır. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında iqtisadi inkişafın sürətləndirilməsi məqsədi ilə tətbiq edilən xüsusi iqtisadi rejimlə bağlı təşviq paketi, o cümlədən vergi və gömrük güzəştləri sakinlərin yaşadıqları ərazilərə şamil olunur. Azərbaycan Respublikasının milli valyutasının tam tədavülə keçməsi təmin edilir. Sakinlərin yaşadıqları ərazilərdə sahibkarlıq fəaliyyəti üçün dəstək tədbirləri həyata keçirilir. Ölkədə sahibkarlıq subyektlərinin maliyyəyə çıxış imkanlarının artırılması ilə bağlı tətbiq olunan güzəştli kreditlər, faizlərin subsidiyalaşdırılması, kreditlərə zəmanətin verilməsi və digər maliyyə alətləri sakinlərin yaşadıqları ərazilərə şamil olunur. Fermerlərə subsidiyalar verilir və onlar torpaq vergisi istisna olmaqla bütün vergilərdən azad edilir. Mülkiyyət məsələləri Azərbaycanın qanunlarına uyğun olaraq tənzimlənir. Sosial sahə üzrə sakinlər ölkə üzrə əməyin ödənişi və sosial ödənişlər sistemi ilə əhatə olunur. Sakinlərə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında sosial sahədə tətbiq olunan güzəştlər, sosial xidmətlər və məşğulluq proqramları şamil edilir. Sakinlər səyyar asan və səyyar dost xidmətlərindən faydalanırlar. Mədəniyyət, təhsil və din sahəsi üzrə. Sakinlərin öz mədəniyyətini, etnik, mədəni xüsusiyyətlərini qorumaq və inkişaf etdirmək hüququ təmin edilir. Dini etiqad azadlığı, mədəni və dini abidələrin mühafizəsi təmin olunur. Erməni dilinin istifadəsinə imkan yaradılır. Reinteqrasiyanın praktiki icrası ilə bağlı erməni sakinlərin nümayəndələri ilə təmaslar davam etdiriləcək.